100 saniye. Məktəb illərində dərsdən qaçıb Hind filmlərinə baxmaq üçün kinoteatra gedərdi. Televiziya rejissoru Nazim Zeynalov onu görür və televiziyaya dəvət eləyir. Evrika verilişində fantastik səhnələrə çəkir. 7-ci sinifdə oxuyanda isə Ədil İskəndərovun kinoaktorluq kurslarına yazılır. Beləliklə, Azərbaycan incəsənətinə yeni bir ad gəlir. Telman Adgözəlov. Adam gərək yeni insanlarla görüşsün. Onlardan təzə şeylər öyrənə bilsin. Əgər axşamlar çayxanaya getsəz, görərsiniz nə qədər cavan öz vaxtını hədər keçirir. 1980-ci ildən ömrünün sonuna qədər Akademik Milli Dram Teatrında çalışdı. Bir-birindən maraqlı, müxtəlif xarakterli obrazlar oynadı. Eyni vaxtda televiziyada hazırlanmış Yaşıl Eynəkli Adam, Oradan Buradan, Qonuşular, Azərbaycan Film Kinostudiyasında istehsal olunmuş Nəsimi, Üzü Küləyə, Anlamaq istəyirəm, Yol Əhvalatı kimi filmlərdə bəzən xarakterik, bəzən epizodik rollar oynayıb. Bütün obrazları da şirinliyi, özünə məxsusluğu ilə yadda qalıb. Dadaş, deyirəm bəlkə bunların başına buxara babaq qoyaq, Bat milli olar, sonra valla. Hamamda, gözünə. Telman Adgözəlov maraqlı improvizasiyaları, mimikaları, jestləri ilə sevilib, yadda qalıb. Yarımçıq qalmış arzuları içərisində kimsəsizlər üçün tamaşalar vermək, onlara yaxşı şəraiti olan yaşayış məskəni tikmək də vardı. Amma ömrü 57 ilə çatdı. Ürək davam eləmədi dünyanın yükünə. Geridə iki övladı, bir də yadigar qoyduğu obrazları qaldı.